terör əməliyyatının yaradılması mərhələsi başlamış oldu. Yəni Azərbaycanda köklü etatizm prinsipləri möhkəmlənməyə başladı. Biz hesab edirik ki, əslində müəyyən analizlərimiz göstərir ki, Azərbaycanda etatizm prinsipləri bütün siyasi partiyalarda çox istərdik ki, sirayət eləsin. Amma təsvir olsun ki, bəzən görürük ki, etatizmin prinsipləri bəzən pozulur. Və xüsusilə mən hesab edirəm ki, 2020-ci ilin iyul ayın 14-də baş verən aksiyanın özü də anti-etatizm prinsiplərə dayanırdı. Çünki heç bir konstitusiyanın təməl prinsipləri olan sərbəst toplaşma azadlığının əsas prinsipləri pozulmuş oldu. Parlamentə müdaxilə, parlamentə hücumun təşkil olunması əslində qeyri-demokratikliyə sirayət edən bir hadisə idi. Soruşmaq olar ki, yəni hər kəs bizdən soruşa bilər ki, niyə siz etatizm prinsiplərini bu qədər önəm verirsiniz? Və niyə görə sizin üçün etatizm önəmlidir? Baxın, bizim sosial mediada fəaliyyət göstərmə prinsiplərimizdə heç bir halda kimsənin siyasi mövqeyindən asılı olmayaraq, cinsindən, milliyyətindən, dinindən, irqindən asılı olmayaraq, onların hüquqların pozulmasına heç bir halda rəvac vermirik. Və səhifələrimizə hər zaman bu prinsipləri prinsipləri qoruyuruq, qoruyub saxlayırıq və heç bir zaman pozmuruq. Ona görə də bizim üçün etatizm liberal dəyərlərdən daha üstündür. Çünki liberalizm dövlət anlayışını tamamilə kənara çıxarır, kənara atır. Dövləti yalnız vətəndaş cəmiyyəti üzərində, dövləti üzərində nəzarət funksiyasını yedir. Yəni, dövlət burada vətəndaş cəmiyyəti hesabına tamamilə güc aparatına bir müddətdən sonra anarxizmə dövlət anarxizmə yönələndə dövlət anlayışı artıq zəifləməyə başlayır və dövlət artıq çöküşə doğru gedir. Baxın, liberalizmə dayanan dövlətlərin aqibətlərinə baxın. Amerika Birləşmiş Ştatları ən bariz nümunəsi, Yaponiya, Koreya, Fransa, liberalizmə dayanan, Böyük Britaniya, liberalizmə dayanan dövlətlərdə demokratik prinsiplər tamamilə pozulmağa doğru gedir. Bugün dünyada ən şəffaf, ən güclü demokratik etatizmə dayanan dövlətlərdən biri Skandinav ölkələridir. Finlandiya, Türkiyə, İsrail, Almanya. O ölkələr hər zaman etatizm prinsiplərini bugünə qədər qoruyub saxlayıblar. Baxın, yeri gələndə etatizm onu tələb edir ki, ölkəyə xarici müdaxilə yol verilməzdir və beynəlxalq hüquq normaları tamamilə gözlənilməlidir. Etatizm onu tələb edir ki, siyasi mövqeylə, ideoloji baxışından asılı olmayaraq, hər kəs hüquq çərçivəsində bərabərdir. Heç bir ideologiya bunu müdafiə eləmir. Heç bir ideologiyada bu prinsip yoxdur. Ona görə Azərbaycan gəncləri əgər öz sahələrində peşəkar olsalar, yəni fəhlə fəhləliyini eləsə, həkim həkimliyini eləsə, müəllim müəllimliyini eləsə və hər kəs ali təhsilli və öz sahəsinin kamil olsa, etatizm prinsipləri heç bir zaman pozulmaz. Lakin təəssüflər olsun ki, etatizm prinsiplərini keçmiş SSR-də yetişən elita hər zaman pozurlar. Azərbaycan cəmiyyətinə korrupsiyanı, rüşvətxorluğu, qrant halverini, qara gürültçülüğü, yaltaqlığı məhz SSR elitası gətirib. Azərbaycan cəmiyyətinə məhz bu yaltaqlığı, qara gürültçülüğü yayğın hala gətirib, gənclərin arasında yaymağa çalışıb. Lakin mənim tövsiyəm odur ki, gənclərimiz siyasi mövqeyindən, cinsindən, irqindən, milliyyətindən, dinindən, yəni bizim istiqlal bəyanamımızda vurğuladığı kimi, hər kəs hüquq qarşısında bərabər olma prinsiplərini mütləq gözlənilməlidir. Siz televiziya ekranlarında etatizm prinsiplərinin, etatizm ideologiyasının təbliğatına yön verən bir təbliğat kampaniyası gördünüzmü? Bu Qarabağ müharibəsinin baş verdiyi bir proses zamanı. Xeyr. Yeganə Milli Fədalə Hərəkatıdır ki, Azərbaycana qarşı xarici müdaxilənin və 200 illik Azərbaycana qarşı işğal siyasətini yürütmək istəyən Rusiya imperiyasına qarşı və heç bir zaman biz Ermənistan faktorunu demədik. Çünki Ermənistan 1900,
91-ci ildən etibarən və 1918-ci il 29 maydan etibarən müstəqil bir respublika sayıldığına görə biz onun ərazisinə heç bir halda müdaxilə etmədik 44 gün ərzində. Və niyə görə biz Ermənistan dövlətinin daxili işinə qarışaq? Lakin televiziya ekranlarında biz gördük ki, televiziyalar açıq şəkildə Ermənistanda baş verən hadisələri qabardır. Lakin burada Azərbaycana qarşı müdaxiləni arxa plana çəkir. Yəni belə çıxır ki, o televiziyaları idarə edən şəxslərin keçmiş SSR təcrübəsi var. Keçmiş SSR dövründə yetişən kommunizm xatirəsi var. Ona görə o xatirədən, o keçmişindən imtina eləyə bilmirlər. Və televiziya rəhbərlərinin 99%-ində SSR qorxusu var. Ona görə onlar bu faktları deyə bilmirlər. Lakin televiziya siyasətində etatizm prinsiplərinin mövcud olduğunu dana bilmərik. Ən azından orada çalışan əməkdaşlar çox peşəkar, dünya görüşü geniş olan və dövlətçiliyə, etatizmə tam sədaqətli olan insanlar hesab edirik. Lakin müstəqil internet televiziyalarında da keçmiş SSR qorxusunu yaşayan, bu qorxunu aşılayan insanları gördük. Xüsusilə xaricdə oturan siyasi blogerlər. Siz gördünüzmü orada etatizm prinsipləri təbliğ olunsun, aşılansın? 44 gün ərzində insanlar etatizm prinsiplərini tamamilə deyil, milliyyətçilik prinsipləri daha çox qabardılırdı. Lakin 44 gündən sonra baş verən hadisə Azərbaycan dövlətinin ən çətin durumda belə birmənə olaraq obyektivliyi qorumaq şərti ilə dövlətçiliyini müdafiə eləyən Rusiya imperiyasına qarşı mübarizə aparan bir düşüncə görmədik. Yəni, iki tərəfli yanaşırlar. Bir tərəfdən Rusiya imperiyasının Azərbaycan ərazisinə müdaxiləsini mübarizə təklif edirlər. Bunun qarşısında çıxış yolları qoymurlar ortaya. Çünki tarixi şüur onlarda yoxdur. Çünki onlar 70 il ərzində totalitar bir cəmiyyətdə yaşayıblar. Anti-etatist bir cəmiyyətdə yaşayıblar. Onlar kommunizm ideologiyası baxışlarından yanaşıblar. Ona görə də onlar Hegelin dialektik materializmə dayanan düşüncədə qalıblar. Ona görə də mən düşünürəm ki, Azərbaycan gəncləri etatizm ruhunda olmalıdır. Bu ideologiya tamamilə təməl şərtlər olmalıdır və hesab edirəm ki, Azərbaycan konstitusiyası tamamilə etatizm prinsiplərini qoruyur və aşılayır. Ona görə də konstitusiyanı mütləq əzbər, mükəmməl bilmək, mən hər zaman, hər canlı yayınlarda bunu açıq şəkildə qabardıram və bu konstitusiyanı qoruyub saxlamaq hər bir Azərbaycan vətəndaşının borcudur. Bunu qorumağın tək yolu konstitusiyaya əməl etmək, konstitusiyanı pozmamaq çalışmaq. Və istənilən ideoloji baxışları olan insanlara mən səslənirəm. Feminist olsun, liberal olsun, faşist olsun, nasist olsun və yaxud da kosmopolit olsun və yaxud da dindar olsun. Fərqi yoxdur. Hər bir şəxs qanun qarşısında, hüquq qarşısında bərabərdir. Ona görə də, əziz dostlar, biz tamamilə etatizm prinsiplərini qoruyub saxlama şərti ilə hər zaman Azərbaycan dövlətini müstəqil, güclü, iradəli və demokratik prinsipləri qoruyan bir dövlət kimi təsəvvür eləmişik. Bizim üçün şəxslər önəmli deyil. Ölkənin prezidenti bir vətəndaşdır, Azərbaycan Respublikasının vətəndaşıdır və vətəndaşların iradəsi ilə seçilmiş bir şəxsdir. Səlahiyyətli bir şəxsdir, ali hakimiyyətdir və prezidenti biz prizmadan baxırıq, vətəndaş olaraq ona baxırıq, o istədiyi qədər, vətəndaş qədər eyni hüquqa sahibdir, azad sahibkarlığına məşğul ola bilər və yaxud da hər hansı bir formada bizneslə məşğul ola bilər, vətəndaş necə bizneslə məşğul olursa, prezident də məşğul ola bilər. Konstitusiya prezidentlə vətəndaş arasında hüquq bərabərliyini, konstitusiyada təsbit olmuş bərabərliyini özündə ehtiva edir. Yəni, vətəndaşın şərəf ləyaqəti prezidentin şərəf ləyaqətinin eyni tərəzidə, eyni hüquqda öz əksini tapır. Ona görə də etatizm tamamilə şərəf ləyaqətinin alçadılmasına yol verilməz hesab edir. Çünki etatist cəmiyyətlərdə hər zaman savadlı, peşəkar insanların idarə etdiyi bir idarəçilik sistemi olur və yalnız və yalnız siyasətşünas siyasətlə məşğul olmalıdır, iqtisadiyyatçı iqtisadiyyatla məşğul olmalıdır, tibb universitetini bitirən həkimliklə məşğul olmalıdır və ya apteklərdə işləməlidir. Yəni, tələb budur.